Titanikin təzə vaxtları idi, təzə çıxmışdı. Bilmiyorum, 10 yaşım var idi deyəsən o vaxtlar. O vaxtı vurulmuşdum ona. Hamı gülürdü mənə. Mən də deyirdim ki, bir gün hərək edəcəm onu. Deyirdilər ki, o aktördür. Amerikadadır. Həm də balacasında. Mən də deyirdim ki, böyüyəcəm də, aktris olacağım. Mən də Amerikaya gedəcəm.